الله أعبد مخلصا له ديني. Selamun Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Kardeş soruşur ki, yani Ramazan'da niyet nece olmalıdır? Yani alimler bu barədə iki dənə rəy, mühtəbər rəy üzərindədirlər. Birinci rəy odur ki, sən Ramazan ayı girməmişdən qabaq bütün ayı oruç tutacağına yani niyet edirsən, hər gün təzələməsən də olar bu niyyətin. Amma mütləqdir ki, bu niyyət olsun sənin. Və bəzi alimlər də deyirlər ki, hər gün gecədən sən niyyət eləməlisən ki, sabah oruç tutacaqsan. Niyyət yəni qəlbində, yəni qəlbindən keçirməyindir ki, qəlbindən keçirməyindir ki, sən sabah oruç tutasan. Niyyət odur. Və salam. Yəni niyyətin işi asandır, niyyəti çətinləşdirmək olmaz. Yəni müsəlmanın bir dini bir işi etməyinə qəsd etməsi, etməyini qəlbindən keçirtməsi ki, mən bu əməli edirəm və yaxud bu əməli edəcəm, bu niyyət sayılır. Amma dilə gətirmək olmaz. Dilə gətirmək bidətdir. Çünki biz niyyət sözü özü, niyyət qəlbdə olur. Amma dildə olan niyyət deyil, tələffüzdür. Əgər ləfiz deyilsə idi hədislərdə, biz ləfiz eləyərdik, tələffüz eləyərdik. Amma hədisə gəlib niyyət və niyyətdirsə, deməli, qəlbdə olmalıdır. Yəni, qəlbindən keçirməyindir ki, bəli, sabah mən artıq oruç tutacam və s. Allah bildi, hal olsun.